Qusarda gənc oğlan süni göldə boğulub. Fövqəladə Hallar Nazirliyindən Lent Aza verilən xəbərə görə, böhran vəziyyətlərində idarə etmə mərkəzinə Qusar rayonunun Köhnə Xudat kəndi ərazisində süni göldə 20 yaşlı Səlimov Amid Mübariz oğlunun batması barədə məlumat daxil olub. Hadisə yerinə cəlb olunan FHŞ-nin kiçik həcmli gəmilərə nəzarət və sularda xilas etmə dövlət xidmətinin dalğıcı axtarış qrupu tərəfindən Səlimovun meyiti tapılaraq aidiyyatı üzrə təhvil verilib.